Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Bu günləri sizə Xırdalanda yerləşən gözəl bir həyət evimizi təqdim edirik. Həyət evimiz yerləşdiyi yerə görə Av Park yaşayış kompleksinə yaxın bir ərazidədir. Ümumilikdə götürsək, dayanacağa, məktəb, bağça və digər yaşayış obyektlərinə çox yaxın bir ərazidədir. Gördüyünüz kimi bütün sayğaclar yerli yerindədir. Belə bir dəmir darvazası var. Bundan əlavə, onu da bildirim ki, həyətimiz çox genişdir. Evimiz ümumilikdə 4 çotda tikilib, ev 5 otaqlıdır. Həyətimiz gördüyünüz kimi çox genişdir. Həyətin döşəmə hissəsi tam ətdaşlarla üzlənib. Bundan əlavə, evimiz gördüyünüz kimi kürsülüdür. Evin fasad görünüşü belə ətdaşlarla üzlənib. Həyətimizdə yay mətbəxi var və manqalxana var. Manqalxana və yay mətbəxi birbaşa olaraq besedkaya çıxışı var. Çox səliqəli həyətdir. Qaz, su, işıq, o cümlədən kombi xətləri, kombi avadanlığı hər bir şey yerli yerindədir. Gördüyünüz kimi evimiz satmaq məqsədilə təmir edilməyib, yəni özü yaşaması üçün təmin olunub hər bir şey. İdeal bir şəkildə təmir olunub. Qaz, su, işıq daimidir və bundan əlavə əsas olaraq evin də torpağında kupçası var. Bir daha bildirim ki, ümumilikdə 4 çotdadır, 5 otaqlıdır. Evimizin start qiyməti 110 min AZN-dir. Bu qiymət start qiymətdir. Yəni, real müştərilər əlaqə saxlayıb, gəlib ətraflı yerində evlə tanış olub, qiymətdə razılaşmaq mümkündür. Evimizin girişində belə bir qarderob yerləşir. Bundan əlavə, onu da bildirim ki, dəhliz və sanitar qovşaq istip oldu. Bir daha bildirim ki, qiymət start olaraq 110 min AZN-dir. Hal-hazırda biz qonaq otağındayıq. Qonaq otağımız geniş və işıqlıdır. Pəncərəsi birbaşa olaraq evin həyətinə baxır. Evin isitmə sistemi isə kombidir. Razılaşmadan asılı olaraq ev mebellərlə birlikdə satıla bilər. Bundan əlavə onu da bildirim ki, mətbəx mebeli evdə qalacaqdır. Ekrandakı nömrələrlə əlaqə saxlayıb, gəlib ətraflı olaraq yerində qiymətdə razılaşa bilərsiniz. Bir daha bildirim ki, yerləşdiyi yer Av Park yaşayış kompleksinə yaxın bir yerdədir, Xırdalandadır. Qiymət 110 min AZN-dir. Evimiz geniş qonaq otağı, 4 yataq otağı, sanitar qovşaq və mətbəxdən ibarətdir. Hal-hazırda evdə yaşayış var. Videoya sona qədər baxdıqdan sonra şərh bölməsində suallarınızı yaza bilərsiniz. Bir daha bildirim ki, evimiz satış üçün təmir olunmayıb, yəni öz istifadəsi üçün təmir olunub, geniş şəkildədir, bütün otaqlar işıqlıdır, evin qarşısını divar hasar kəsmir. Qaz, su, işıq daimidir və bundan əlavə əsas olaraq evin də torpağında kupçası var. Bir daha bildirim ki, ümumilikdə 4 çotdadır, 5 otaqlıdır. Evimizin start qiyməti 110 min AZN-dir. Ekrandakı nömrələrlə əlaqə saxlayıb, gəlib ətraflı olaraq yerində qiymətdə razılaşa bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın, kanalımıza abunə olun ki, belə gözəl evlərlə ilk növbədə siz tanış olasınız.